Hər implant diş təxminən 8-10 dəqiqə ərzində qoyulur. İmplant əməliyyatı tam ağrısız həyata keçirilir. Hətta bəzi pasiyentlər əməliyyat bitdikdən sonra təəccüblə soruşurlar. Doktor, bitdi mi? İmplant üstü qapaqlar qoyulan implantın xüsusiyyətindən asılı olaraq bir aydan 2 aya qədər olan bir müddətdə düzəldilir. Pasiyentlər bizə tez-tez implantların ziyanı haqqında suallar verirlər. Bu fikirlər tamamilə cəfəngiyatdır. Dünyada bir əsrdən çoxdur, Azərbaycanda isə 20 ildən çoxdur ki, implant əməliyyatları icra olunur və implantların zərərli olması haqqında heç bir sübut yoxdur. Biz hətta ən yaxın adamlarımıza belə implantları tövsiyə edirik, çünki implantlar itirilmiş dişlərin bərpası üçün ən effektiv vasitədir.